Kanalımıza müraciət edən Şirvan şəhər sakini Dadaşlı Şamxal Güloğlan oğlu bildirir ki, 2015-ci ilin sentyabr ayında Müdafiə Nazirliyinin telemexanika zavodunda sazlayıcı vəzifəsində çalışıb. 2017-ci ilin mart ayının 11-də isə işdə baş vermiş bədbəxt hadisə zamanı sol gözünü itirib. Vətəndaş Müdafiə Sənaye Naziri Cənab Mədəd Quliyevlə bankı olan borclarının bağlanmasında ondan köməklik istəyir. Daha ətraflı video süjetimizdə. Mən də Dadaşlı Şamxal Güloğlan oğlu 1995 Şirvan şəhərində anadolmuşam, dekabrın 26-sı. Özümü şəhərdə olub, dayım 1992-ci ildə Afəran Mudu kəndə şəhid olub. Özüm hal-hazırda Pirvaza orada işləyirəm, 2015-ci ildə oradan işləyirəm, cəymişəm. Ailəliyəm, bir evladım var, anam xəstədir, əməliyyat olunub, boynumdan üfüz vəziyyətini satmışdım və əməliyyatın əməliyyatını qalmışıq. Kəsib ailəyik, indi hal vəziyyətim budur. Vəziyyət problem nədir sizdə? Problem odur ki, mən 2017-ci ilin mart ayının 11-də özümlə bizə qalmışam ki, vəziyyət atlama sensəsində bu da fəsan nazirəm. Sol gözlə qəlbə keçirdi, 6 saat yaramın zərfəri varlar. Qədim zərfəri varlar, göz klinikasında gözlə əməliyyat olunmuş. 6 saat yaramızda qəlbə çıxardılıb. Sonra gözüm ümumiyyətdən sonra qalmaq yerində, qədim zərfəri olana görə gözüm qalmaq yerində. Əvvəzində protezin əvvəzi oldu, gözüm vəziyyətdir. Protezi gözüm yoxdur tamamında əvvəz olunur və 2017-ci ildən bəri müalicə, müayinə olundan sağ olsunlar, o haqda mən köməklər ediblər, nazirlik tərəfindən müalicəmiz adına köməklər olmuyor. Mənim dərdim odur ki, mən elə bilir ki, banka götürmüşəm, 4 ilə banka ödəyirdim, çünki 1 ilim qalıb ödəyə bilmirəm, çox pis vəziyyətdir. Ali vəzifəm kəsib bu deyil, yəni ki, anamın əsasında bir banka, özümə yoldaşmada banka götürmüşəm, ödəyə vəziyyətdir. Yəni, keçirdənə şükürdür, özünə evdə Allah'ın gecələ yatabilir. Fikirdən, əsəbdən, yox hətta çatırmaq edilən bir şey var. Bunu da mənim ki, keçmişəm qazandım. Qazandığım bilmirəm ki, evlənə mənim bir şey düşürüm. Bir də şey var ki, evlənə mənim adil qazandığına evlənə qoyacaqdım. Ancaq qalmışam banklarım yanında, banklarımı keçirməyəcək. Ardın sonra baxsız görəsiniz ki, keçirməyəcək banklarımın hamısı. Vərzim istəyir, həm yoldaşım adında, həm mənim adına götürmüşəm ki, ev alanda o vaxtı, evsiz alanda, ev alanda özümə. Ayrıca mən evdən çıxartdılar, ayrıca qaldım, özümə çağırısı getmək aldım və dəfələr Nazirliyə baxdım, məlumat verirdim ki, Nazirin görüşünə düşmək üçün mən heç bir Nazirin görüşdürməliyim. Dəfələrlə Nazirə yazmışam, düz başqa nümayəndələrlə görüşmüşəm, Nazirin nümayəndəsi, amma Nazirin özünə mən görüşə bilməmişəm. Mən bildirdim ki, Nazirliyə ki, mən evsizəm, mənə ev almaq üçün mənə köməkli ediyin. Yəni, sən heç kimə kömək eləyəm, mən sortdan verilən 11.778 mart 30-cə qəpik pul verilmişdir. O pulun da əlavə öz üstünə pul qoyub, ev aldım. Bankdan pul götürdüm, həm yoldaşım özüm adına pul götürdüm, ev aldım. Neçə evdə ödəyirdim, heç kimə ağız açmadım. Ödədim, borsa axır zamanlarda banklarım, zəmsərim işin keçirməyə düşdü. Anamın əməliyyatı olub, yanımın pis vəziyyətdə olduğuna görə bankdan yolub ödəyə bilmirəm. Evimə dedik ki, mən çörəyə almaq üçün görürüm ki, bizə market var, oran çox pis vəziyyətdir, az-azalı vəziyyətdir. Mən də ona qədər almanızdan xarş edirəm, mən görüşə gəlbəyəsində, mən qədərini həmələsində. Çox böyük bankım yoxdur, 15 minlə bankım var. Onu da ödəyə bağlaya bilmirəm. Çox pis vəziyyətdir, hədsi pis vəziyyətdir. Allah haqqı, gör nə həddir ki, gecə mən yata bilmirəm. Əsərdən istəsəm, o şahımdır, bunu da bilmirəm. Deyirəm ki, ay Allah, bəlkə özümü öldürsəm, evdikə rahat yaşayar, bankım bağlanar, Can Nazir, sizdən xarş edirəm, bir qəhrəman olaraq, siz deyirəm ki, edirəm ki, həmin bir qəhrəmanımız var. Özün də evlatlar, özü, mənim bir evladı çıxmıdır, mən qəbul edirəm, mən qorxarım, mən dərdimə çarıdım. Mən də biraz ben gəncəyəm, Telemaxanika zavodunda bir gözümü itirənir, gedən insan mənəm ki, yəni o zavodda ən ağır əziyyət, ən ağır fəaliyyət mənəm, mən də arxa cəhətlə sayılır. Mən də belə çıxmasın, yəni qazı kimi, mən əmək qazısıyam da, mənə bir gözüm tamamilə yoxdur. Əvvəlki yerim yoxdur, başqa çarı yerim yoxdur. Mən qalım üstündə kimi zamanlarım. Mən biləm ki, mən əsli bir insan gözlərdən əsli üçün mən bu yolu kimi edirəm. Ay şəhərim sizin mənə bu mədəndə üzrə qaradır dərdim, mən qəlb edirəm, mən qəlb edirəm ki, mənim tərəfimi dərdiniz var. Siz üçün biləm ki, bunu eləmək o qədər çətin bir hal deyil. Sadəcə siz də istəyərsiniz, bir azdan həm də şəhər, bir şəhər ailəsiniz, bir gözləsiniz. Həm sözlə deyirdim, az zaman dedim ki, bizim nazirimiz fəhlərə qarşı hörməti var. Mən amma nə qədər dəfələrlə zavodda bildirdim mən bu problemi, amma dedim, bəlkə bizə yardım fondu naziri bağlayıb.
Dillə naziri bizim dostumuzdur, nazir bizim belədir, yəni sözümüz geçmə dərdir. Mən də bana da çare tanışsa dərdir. Düzdür, mənə şəxsi olarak bilimlə İlqar Nəzirovdan köməkləri görmüşəm, müalicənə bağlı dərdərinə köməkləri. Amma hazır vəziyyətmək ki, özünə də müalicəm də ki, əsəbdən stresi o müalicəm hədədlidir. Çünki o qədər pis vəziyyətdəyim ki, deyirəm ki, çarəsiz itibabım dəyəm ki, heç bir yol. Mən sizdən dəfələrlə xarş edirəm. Mən bu dərdimə baxın, mənə qəbul edib, mən bu problemi həll edeyim. Hələ də işləyirəm, nazirliyə getirəm hangi zavodumda. Sizdən bir də xahişim odur, mənə qəbul edin, mənə bu çarəsizliyi də qoymayın. Hansı sürəcə? Dadaşlı şampan Gülovan oğludur.